Salam, Real TV'de xalq artisti, dirijor Yalçın Adgözəlovun profilidir. Yalçın müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, xoş gördük. Profil layihəsində ilk dəfədir ki, görüşürük və görüşümüz Xarı Bülbül Festivalından sonraya təsadüf edir. Yalçın müəllim, belə bir sual verəcəm, bəlkə də standartdır, amma hər halda. Sənət sülalələrini yetişdirən şərait necə olur? Baxın, Xarı Bülbül Festivalı əslində elə o sülalələrin bir növ görüşüydü, təntənəsiydi. Necə olur, o şərait necə yetişdirir bu sülalələri ki, nəsil davam eləyir, dayanmır? Bilirsiniz, uşaqlıq dövrü çox vacibdir, çox önəmlidir. O mühitdən asılıdır. İnsan hansı mühitdə anadan olur, gözünü açıb ilk ailədə, ətrafında kimləri görür, nələri eşidir, kimdən tərbiyə alır. Mən bəstəkar ailəsində anadan olmuşam, bilirsiniz. Və hətta Zülfü babam da yadımdadır. Çünki Zülfü Adıgözəlov dünyasını dəyişəndə mənim 3 yaşım var idi. Amma çox yaxşı xatırlayıram. Çox yaxşı xatırlayıram babamı. Gözümün qarşısındadır. Böyük, mavi gözlü bir insan idi. Çox yaraşıqlı, çox gözəl bir kişi idi. Bir dəfə əyağımı bastaradı. Ağrı keçirdim, uşaq idim. Amma o, bilirsiniz, həkk olub mənim yaddaşımda qalıb. Çünki ağladım hər halda və onun həyəcanını gördüm. Əlinə aldı, məni bağrına bastı, qucaqladı. Bax, o anlar çox yaxşı uşaqlıq yaddaşı güclü olur, bilirsiniz. O, mənim yaxşı yadımdadır. Sonralar biz bəstəkarlar evində böyüdük. O məşhur evdə tanıyırsınız, Hüseyin küçəsində. Oradakı mühit də çox vacib idi. Çünki qonşularımız, həm atamın dostları, tanınmış bəstəkarlar, baxın kimləri var. Süleyman Ələsgərov, Tofiq Quliyev, Əşrəf Abbasov. Bunlar biraz böyük nəsildir. Amma sonra orta nəsil Arif Məlikov, atam Xəyyəm Mirzadə, Ramiz Mustafayev, Musa Mirzoyev, Bülbül adına orta İxtisas Musiqi Məktəbinin müdürü Nazim Əliverdibəyov, Üzeyir bəyin qohumu, biz oxuduğumuz məktəbin. Yəni, biz məktəbə gedirdik, qonşularımızı orada görürdük. Sonra axşam evə gələndə həmən insanlarla ünsiyyətdə olurduq həyətdə. Çünki qapılar bağlanmırdı, pəncərələrdən musiqi səsi 24 saat gəlirdi. Sonra böyüdük, məktəbi bitirdik, konservatoriyaya getdik. Konservatoriyada eyni insanlar bizə yenə müəllimlik elədilər. Mən bəzən deyirəm ki, mənim peşə seçmək imkanım, seçimim olmadı. Yəni, mən yəqin ki, gərək musiqiçi olaydım. Amma, məsələn, kiçik qardaşım həkim oldu. Bəli. Amma heç də heyfslənmirəm sözün düzü. Çox oxumusuz geri gəlmişkən, 10 ildən artıq təhsil almışsınız. 11 il... Çox nadir rast gəlinən bir yeri gəlmişkən. 11 il Bülbül adına Orta İxtisas Məktəbi, sonra 4 il Bakı Musiqi Akademiyası, o vaxt Azərbaycan Dövlət Konservatoriyası adlanırdı. Mən onu 5 ilə deyil, 4 ilə bitirdim. Ekstern verdim imtihanlarımı. Çünki bilirdim ki, dirijorluq sənətinə artıq çox böyük marağım var idi. Ondan sonra 1 il Taşkentdə oxudum. Dirijorluq. Ondan sonra Sankt-Peterburqda 5 il. Ondan da sonra 2 il Viyana'da masterimi, aspiranturada da Viyana Musiqi Akademiyasında Gözəl Sənətlər Akademiyasında Azərbaycana qayıdanda 89-cu ildə mənim tam 30 yaşım var idi. Yəni, mən gözümü açıb 30 yaşına qədər dayanmadan... Ancaq təhsil idi. Ancaq təhsil idi. Yeri gəlmişkən 89-cu ili qeyd edirsiniz. Həmin illər ümumiyyətlə Azərbaycanın ictimai siyasi həyatı çox gərgin idi. Və 90-cı illərdə ümumiyyətlə Azərbaycanda mədəniyyətin varlığı, yəni Heydər Əliyevin gəlməyinə qədər, sual altındaydı. Çünki vəziyyət gərgin idi, müharibə gedirdi. Belə bir vəziyyətdə gənc dirijor Yalçın Adıgözəlov Azərbaycanda musiqi kollektivlərinin qorunması uğrunda mübarizə aparır. Bir çox mədəniyyət xadimləri kimi, amma sizin də rolunuz var. Bax, o gərginlik yaşanan, o çətin, mürəkkəb illəri gəlin xatırlayaq. Mübarizəni necə aparırdınız? Nələr təhlükə altındaydı? Məsələn, insanlar tutaq ki, gündəlik həyat o qədər çətin idi ki, bəlkə musiqi qulaq asmırdılar, amma bunu saxladınız. Bilirsiniz, o da mənim taleyimdir hər halda, belə düşünürüm. Çünki mən 89-cu ildə Azərbaycana qayıtdım, Azərbaycan Dövlət Filarmoniyasında. Artıq Filarmoniya Azərbaycan Dövlət Sinfonik Orkestrinin dirijoru vəzifəsində.
Üstündən 3-4 ay keçdi və qanlı yanvar, 20 yanvar hadisələri baş verdi və həyat alt-üst oldu. Böyük ölkə dağıldı və çox çətin anlar yaşadıq. Çox çətin anlar yaşadıq. Mən Viyana'dan qayıtdım və o vaxt nazirimiz, Mədəniyyət nazirimiz Polad Bülbüloğlu məni Azərbaycan Dövlət Simfonik Orkestrinin bədii rəhbəri və baş dirijoru vəzifəsinə təyin edəndə dedi ki, ən gənc, keçmiş Sovetlər məkanında ən gənc baş dirijor sən olacaqsın Yalçın və bu 90-cı ildir, düşünün. Tanklar Bakının küçələrində dayanmışdı. Biz heç unutmuram Verdi'nin Requiem. Azərbaycan Dövlət Filarmoniyasında ifa elədik. Həmən o bilirsiniz bizim bir sistemi olan o vaxt qarşı bizim mövqeyimiz idi o. Çünki çox böyük faciə yaşadı Azərbaycan xalqı. Və o konsertdə filarmoniyada bir dənə belə boş yer yox idi. Salon dolu idi tamamilə. Çünki hamı ora öz fikirlərini bildirmək üçün, etiraz üçün gəlmişdi. Mən belə düşünürəm. Və orkestri qoruyub saxlamaq prosesi başladı. Çox çətin idi. Hansı çətinliklərdən keçdi? Mən sizə deyim, filarmoniyada istilik yox idi. Maaşlarımızı aylarla almırdıq. Neçənci ildi təxminən? 90, 91, 92, 93. Ulu Öndər Azərbaycana qayıdənə qədər bu 3 il ərzində biz çox böyük çətinlər. Amma bilirsiniz, neçə dəfə salona gedib təhqir edirdilər. Bu nədir çalırsan? Nə Çaykovski, nə Beethoven, nə belə-belə şey. 92 ildə. Bəli, bəli, əllərində ki, tuş oradan aşağı bax, belə üstümüzə silah da çəkirdilər. Çox şeylərdən keçdik. Bizi saxlayan, bizə ümid verən, bizə güc verən bir məqamlar var idi. Bu orkestri biz yaratmamışdıq. Bu orkestrin təməlini qoyan Üzeyir bəy. Bu orkestrdə maestro Niyazi kimi böyük şəxsiyyətlər çalışıb həyatlarını qurban eləmişdilər bu kollektiv üçün. Mənim nə haqqım var idi ki, mən də üzümü döndərim, bəzi kolleqalarım, bilirsiniz, Azərbaycanı tərk elədilər. Həmin vaxt bəli, böyük bir axın oldu xaricə. Ətindən art böyük, bilirsiniz, minə yaxın musiqiçi Azərbaycanı tərk elədi. Hətta yadımda ki, gedirdilər, konsert adından çox seç qayıtmırdı da. Bəli, çox yaxşı məlumatlısınız siz. Hamısını çox dəqiq bilirsiniz. O, onlar da oldu. Onlar da oldu. Amma o gedən insanları mən qınamıram. Çünki hər halda öz ailəsini düşünürdü, öz həyat fəlsəfəsi var. Mən gedə bilmədim. Mən gedə bilməzdim çünki əvvəla atamın gözünə baxa bilməzdim heç vaxt. Sonrası da mən hər zaman bilirdim ki, Maestro Niyazinin çörəyini yeyirik biz hamımız. Mən Maestro Niyazidən birbaşa dərs almamışam. Amma Maestro Niyazinin evində böyümüşəm. Mən dirijorluq məktəbinə gedəndə Sankt Peterburqa məni xeyir duanı Maestro Niyazi verib. Və mən bilirdim ki, bu kollektivi qoruyub saxlamaq lazımdır. Və ona görə mən bugünə qədər o burada qalan musiqiçilərin qarşısında mən hər zaman böyük hörmətlə yanaşıram. Çünki onlar qaldılar burada, getmədilər. Onlar orkestri qoruyub saxladılar. Filarmoniyadakı orkestr dağılmadı. Opera, balet, teatr işlədi, dağılmadı. Bilirsiniz, konservatoriya işləyirdi. Bu bizim mənəvi borcumuz idi. Çox belə pafosla danışmaq istəmirəm, amma mən bir dəqiqə də düşünmədim ki, mən Azərbaycanı tərk edə bilməliyəm. Bir dəqiqə də və 93-cü ildə Ulu Öndər qayıdıb gəldi və yavaş-yavaş həyat yenə də öz qaydasına bərpa olunmağa başladı hər şey və 98-ci ilə qədər bu belə çəkdi. Mən kollektivdə 98-ci ilin əvvəlində ayrıldım. Ayrıldınız. Ümumiyyətlə, bax, Niyazini qeyd edirsiniz. Bəli. Ya digər kolleqalarınız, dirijorlar. Dirijorların bir-birini başa düşdüyü bir spesifik dil varmı? Dirijorların bir-birini başa düşmək spesifik dil. Adətən sənət adamları arasında olur, bir-birini başa düşmək üçün bir xüsusi bir dil qrupu olur ki, məsəl üçün, anlayış deyək. Bilirsiniz, məncə ən vacib məqam bu profesionallığa olan, peşəyə olan hörmətdir. Çünki hər şey səviyyənlə, hər şey
keyfiyete bağlıdır da. Bilirsiniz, eğer insan profesyonaldırsa, eğer onun elde ettiği iş hayatını hasr edibsə, eğer ciddi profesyonaldırsa, orada insanı sen seve de sevmeye de bilersen, ama profesyonallığına hürmet eləməlisən. Bak, bu çok vacibdir. Çünkü dirijorlar hərəsi bir şəxsiyyətdir. Bilirsiniz, her dirijor düşünür ki, onun interpretasiyası, onun üslubu, onun manierası, onun el texnikası en möhtəşəmdir, en gözəldir. Bak, bu belədir. Musiqiçilərin çoxu, aktyorlar kimi, sənətkarların demək olar ki 90% belə düşünür. Ama vacib olan odur ki, sən doğrunu deyəsən, düz olanı deyəsən, ağa qara deməyəsən, qaraya ağ deməyəsən. Budur bence en vacib məqam. Ben böyle düşünürüm. Bir çox dünyaca məşhur sənətkarların əməkdaşlıq eləmişsiniz, bir sənətdə çıxış eləmişsiniz, çıxış eləyirsiniz. Rastropoviç necə xatırlayırsınız? Yəni onunla əməkdaşlığınız olub və Ulu Öndərin də bir xidməti oldu ki, əslində Rastropoviçi qaytardı öz vətəninə. Bəli, çox yaxşı xatırlayıram. 97-ci il. Rastropoviç Azərbaycana ilk dəfə qayıtdı. Üstündən uzun müddət keçmişdi. 20 ilə yaxın bir zaman keçmişdi. Və ilk konserti deməli Respublika Sarayında, o vaxt Heydər Əliyev Sarayı Respublika Sarayı adlanırdı və orada biz ilk gün səhnəyə çıxdıq bərabər. Əlbəttə çox böyük musiqiçidir Rastropoviç. Olduqca dünya miqyasında bir musiqiçidir və Haydn'ın konsertini çaldıq. Xatırlayıram, sonra konsertdən sonra geyimə otağında fotoqraf girdi içəri. Mən sözün düzü biraz çəkindim, nəsə cürət eləmədim, özü yaxınlaşdı, qucaqladı məni, dedi ki, bir xatirə şəkili çəkək. Bir şəkilimiz var, sonra onun şəkili mənə həmən gün səhərsi verdilər. Maestro orada mənə çox gözəl, xoş sözlərini yazdı. Arzularını yazdı, minnətdarlığını yazdı. Mən onu qoruyub saxlayıram. Böyük musiqiçi idi və əlbəttə ki, Bakıda anadan olması da bizim üçün böyük bir qururdu. Yalçın mənim, ümumiyyətlə, bax, deyirsiniz ki, doğrunu demək bayaq qeyd elədi sizin fikrinizdən. Yalçın Adgözəlov doğrunu dediyinə görə hansısa bariyerlər görübmü sənətdə nə baxsa? Əlbəttə. Çünki doğru danışan insansız. O bariyerlər nədən ibarət olub? Bilirsiniz, ən azından əgər susmaq olmaz. Əgər haqsızlığı görürsənsə, mütləq səsini qaldırmalısan. Düzdür, ona görə problemlər yaranır. Ona görə, çünki həm onu doğrunu deyən kimi əks enerji, belə deyək də, o həmən yaranır. Çünki çox insan doğrunu eşitmək istəmir. Bilirsiniz. Mən belə düşünürəm ki, biz hamımız bir mühitdə yaşayırıq. Biz hamımız bir zamanədə yaşayırıq. Bizim hamımızın bu günəş altında, Tanrının altında hərənin öz yeri var. Hamımız Tanrının bir bəndəsiyik, bilirsiniz. Bəli. Hərənin öz bir parça çörəyi var. Ona görə qoy, hər şey necə olmalıdırsa helə olsun. Mən inanıram. Mən ən çox bizi yaradana inanıram. Tanrıya inanıram. Mən bilirəm ki, hər şey vaxtında olur. Çətinliklər olur. Mən bilirəm ki, zaman-zaman çox böyük sınaqlardan keçməli oluruq. Amma hər şeyin öz vaxtı var, hər şeyin öz yolu var, hər şeyin öz qaydasından getsə, o zaman problem olmaz. Bunu məncə hamı dərk eləmir, təəssüflər olsun. Bax, sınaqlardan keçdik və oldu. Söhbət Şuşada keçirilən Xarı Bülbül Musiqi Festivalından gedir. Əvvəla deyib ki, siz bir məsuliyyət daşıyırdınız orada. Nəslin, sülalənin bir məsuliyyətini daşıyırdınız. O məsuliyyətdən gəlin danışaq. Çünki bax, sadaladığımız elə verilişin əvvəlində də sadaladığımız elə deyək, atanız, əminiz, babanız, bunların bir məsuliyyətini orada Yalçın Adgözəlov daşıyırdı. O məsuliyyət sizin çiyinlərinizdə idi. Bax, ondan istəyirəm biraz danışaq ki, ilk dəfə ayaq basanda, dirijor çubuğunu qaldıranda, yəni elbim ki, bu da bir yaradanın, necə deyim, bir qüvvəsi deməyə, amma hər halda onun bir iradəsi ilə asasiasiya olunur.
Bilirsiniz, mən Şuşadan 88-ci ildə ayrılmışam son dəfə. Amma 25 yaşlı bir gəncin Şuşanı, Qarabağın hiss eləməsi, qavraması, qəbul etməsi bir haldır. Amma artıq 60 yaşında bir insanın onu hiss eləmək başqa, tamamilə fərqli bir hisslərdir. Tamamilə və biz Şuşaya daxil olanda biraz ehtiyat eləyirdim. Sözünüzü çox narahat oldum. Çünki hiss elədim ki, bəlkə də ürəyim həyəcandan dayanacaq. O qədər kövrəldim. Və Polad Bülbüloğlu mənə deyir ki, üzün gülmür. Deyirəm ki, Polad müəllim, mənim üzüm, bir gözüm gülür, bir gözüm sevinir, amma bir gözüm də ağlayır. Çünki o insanlar yanımda yoxdur. Mənim gözümün qabağında atam, əmim, babamın ruhu, yaxın dostlarım. Mən Şuşada hər il Süleyman Ələsgərovun evində 2 həftə, ən azı 3 həftə tətilimi keçirdirdim. Onun oğlu Eyyub, Allah rəhmət eləsin, mənim yaxın dostum, qardaşım. Onunla bərabər o İsa bulağında, Cıdır düzündə gəzdiyimiz günlər gəldi, gözümün qarşısından keçdi. Və sözsüz ki, Qarabağ şikəstəsi. Alim bəylə çox həyəcanlandıq, kövrəldik hətta, çünki 91-ci ilin 20 yanvarında biz bu əsəri Moskvada şəhidlərimizin ilk il dönümündə, şəhidlərimizin 20 yanvar 91, bəli, bəli. Biz orada ifa elədik Moskvada. Və baxın, düz 30 il keçib. 91-2021. 30 ildən sonra yenə də deyirəm ki, Alim bəy, əgər düşünsəydin o vaxt ki, biz 30 ildən sonra bu əsəri Qarabağda Cıdır düzündə ifa eləyəcəyik, heç alımıza da gəlməzdi. Amma atamın vəsiyyəti idi. Atam demişdi ki, mütləq Qarabağ şikəstəsi Cıdır düzündə səslənəcək. Mütləq o əsəri orada səsləndir. Çünki o əsər o günü gözləyirdi. Bilirsiniz, o onun bir simvolu idi. Qarabağ şikəstəsi 30 il həsrətində idi Cıdır düzünün, Şuşanın. O qartalı gördünüz orada hər halda. O qartal onların ruhları idi. O bəstəkarlarımızın, şairimizin, atamın, Teymur Elçinin. Onların ruhu idi və mən özümü xoşbəxt hiss eləyə bilərəm. Çünki atamın vəsiyyətini yerinə yetirdim. Baxın, çox insan aramızda yoxdur. Şəhidlərimiz bəziləri ən axırıncı anda Şuşanı işğaldan azad etdikləri zamanda əbədi həyata qovuşdu. Onların ruhu şaddır hər halda. Çünki biz əlimizdən gələni elədik ki, bu əsər orada səslənsin və gördünüz həyəcanı. Zalda olan həyəcanı gördünüz. Hamı kövrəldi, cənab prezident belə kövrəldi. Mən nəyə müşahidə elədim? Ümumiyyətlə, dirijorlar üçün bir temperament əsas şərtdir. Amma burada elə bilir ki, sizi qeyri-adi bir qüvvə idarə eləyirdi. Onu hamı deyir, paylaşırdılar sosial şəbəkədə ki, yəni dirijorluq da var, dirijorluq var. Amma burada elə bilir ki, Yalçın Əlgəzəlovu qeyri-adi bir qüvvə idarə eləyirdi və sanki siz elə bilir ki, həm etirazıydı, həm sevinciydi. Mən sözün düzü biraz bir yuxu kimi oldu, bilirsiniz. Mən özümü hiss eləmirdim. Mən orada sadəcə bir dirijor kimi yox. Mən orada bir Azərbaycan xalqının bir evladı kimi. Xalqımızın bütün o çəkdiyi ağrıların, bizim 30 illik həsrətimizin ağrısın və şükürlər olsun ki, Ali Başkomandanın, bizim qəhrəman ordumuzun sayəsində, baxın, xalqımız bu günü yaşadı. Biz xoşbəxt nəsilik. Çox adamlar, təəssüflər olsun ki, bugün qismət olmadı. Amma mənə elə gəlir ki, bundan sonra, mən hər zaman deyirdim ki, Şuşanı işğaldan azad eləyəndən sonra adam ölümdən də qorxmur. Amma indi mən başqa cürə deyirəm. Mən deyirəm ki, indi biz yaşamalıyıq. İndi biz yaşatmalıyıq. Və bütün dünyanın bütün ən aparıcı musiqiçilərini, dünyanın bütün aparıcı orkestrlarını, hamısını Şuşaya, Xarı Bülbül Festivalına gətirəcəyik. Qor dünya görsün ki, bizim necə zənginlər, nə qədər gözəl təbiətimiz və zəngin musiqi mədəniyyətimiz var. Yeri gəlmişkən, o dirijor çubuğu ki var, o çubuq bu festivaldan sonra bir, nə bilim, xüsusi bir eksponata dönə bilərmi? Yaxud auksionlara neçə ildən sonra çıxarıla bilər? Çünki bu hər halda Şuşanın ilk, o işğaldan sonra ilk dəfə
ifa olunan bir çubuktu. İlk defa o hisleri ifade eden bir çubuktu. Çok çok hissiyatlısınız. Bilirsiniz ben bu barada söhbet açmayacaktım ama size söhbet açılıp hala siz danışanda artık bu o çubuğu yanında. Ben o gün ilk defa orada istifade edeyim. Aha. Kutusundan yeni çıkarttım. Ben o çubuğu hiç elime almamıştım. Ben onu saklamıştım. Viyana'da almıştım o çubuğu bir simvol gibi. Ki bu ilk defa ben bunu elime cıdır düzünde alacağım. Ben o çubuğu öyle aldım. Demiştiniz. Öyle demiştim. Belli bir vesiyet elemiştim. Böyle bir arzum var idi ki ilk defa cıdır düzünde sahneye çıkanda ben o çubukla Qarabağ Kestə Saratoriyasını idare edeceğim. Şükürler olsun ki kısmet oldu. Şimdi o çubuk durur. Bilmiyorum kime vereceğimse. Olabilsin ki eğer gene de Tanrı'nın hükmüyle belki eğer küçük evladımız eğer devam etse bizim dördüncü nesil musikçi olacak onda eğer ama gene de bilmiyorum onu da hindi demek biraz erkendi. Yani onu daha istifade edemeyeceğiz siz bir nöf. Bundan sonra siz dediğinizden sonra yok herhalde kalacak bir grade. Böyle yani rutin bir çubuk olmayacak. Onun her zaman sahneye, konserte çıkmayacağım. Koy kalsın belki onun da bir vakti var. Yasin Bey, teşekkür ederim. Ben teşekkür ederim. Çok sağ olun. Bu samimi sohbetimize göre ve doğrudan da çok meraklı fikirler oldu, çok meraklı açıklamalar oldu. Özellikle o çubukla bağlı. Ben çok təsirlendim. Minnettarım size ve uğurlar diliyorum. Ben de teşekkür ederim ve kanalınıza, sizin güzel verilişinize de uğurlar arzu ederim. Çok vacip ve genç nesil için çok vacip bir iş görürsünüz, büyük bir iş görürsünüz. Size uğurlar. Teşekkür ederim. Sağ olun. Real TV'de Azerbaycan'ın halk artisti, dirijör Yalçın Adgözelov'un profiliydi. Salamat kalın.